Axşamlı xeyir günün son idman xəbərlərini təqdimatı ilə studiyada Jose Bernardo'dur. Futbol Azərbaycan yığma komandası yoldaşlıq oyunu çərçivəsində dünən Behreyn millisinin qonağı olub. Asiya qitəsinin ən güclü komandalarını sayılan Behreyn ilə qarşı millimiz qələbə qazanıb. Baxmayaraq ki, səfər oyunu Bert Fox'un yetirmələri üçün heç də yaxşı başlamayıb. Maçın debütündə Behreyn yığmasının hücumçu Cəmal Selim hesabı açıb. Bazmış kimi müdafiəçimiz Qahir Məlikov kobudluğa görə meydandan qovulub. Amma azlıqda qalmış Azərbaycan seçməsi oyunda dönüş yarada bilib. Əvvəlcə birinci hissənin sonuncu dəqiqələrində Zeynal Zeynalov tarazlığı bərpa edib. İkinci hissənin əvvəlində isə Elvin Məmmədov Azərbaycan millisinin qələbə topunu vurub. Bundan sonra millimizin hesabı artırmaq üçün şanslar olsa da futbolçularımız bu imkandan yararlana bilməyiblər. Hətta rəqibin müdafiəçisi Hüseyin Məhəmmədi meydandan qovulmasından sonra hesab dəyişməyib. Nəticədə Azərbaycan millisi beynəlxalq yoldaşlıq görüşündə Behreyni 2-1 hesabı ilə məğlub edib.